Əziz dostlar, indi haqqında danışacağımız məsələni də bir mədəni hadisə adlandırmaq olar. Çünki söhbət Azərbaycan mədəniyyətinin, Azərbaycan ədəbiyyatının çox böyük bir duhası Nizami Gəncəvinin əsərindən gedir. Çünki bu böyük bir təməl idi bu yaradıcılıq işi üçün. Nizami Gəncəvinin 880 illiyinə həsr edilən 12 bölümdən ibarət Xosrov və Şirin bədii teleserialı ötən gündən etibarən bilirsiniz ki, İctimai Televiziyanın efirində yayıma başladı və heyətin bir neçə özü bizim qonağımızdır. Biz elə dünən axşam saat 19:50-də ilk serialı izləyə bildik və təbii ki, qeyd edək ki, hər gün 19:50-də seriallar davamlı olaraq yayımlanacaq. Siz çox intizarda saxlanmadan qonaqlarımızın kim olduğunu deyəcəm. Onlardan birini artıq tanıyırsınız, bu efirdən tanıyırsınız. Turanə Hüseynli Şəkər obrazının ifaçısı studiyamızdadır. Həmçinin filmin rejissoru Elməddin Aliyev də studiyamızdadır. Hər ikiniz xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Necəsiz? Necədir Turani? Yeriniz rahatdır? Çox rahatdır. Birinci dəfədə burada qonaq qismində oluram. Çox maraqlı təəssüratlardır ki, sabah xeyir Azərbaycan tamaşaçılarını məhz bu kreslodan, sarı divandan salamlayıram. Doğru maraqlıdır. Siz necəsiz? Təşəkkür edirik. Biz də yaxşıyıq. Elməddin bəy, siz də xoş gəlmişsiniz. Çox təşəkkür edirəm. Sağ olun, minnətdaram sizə dəvətiniz üçün. Çəkilişlər öncə soruşum bitib, yoxsa bəzi seriallar kimi efirə nümayiş edə-edə digər tərəfdən çəkirsən, amma 12 bölümdür, yəqin ki, tamamlamış olarsınız. Tam olaraq seriallar bitib, artıq İctimai Televiziyaya təhvil verilibdir seriallar. Artıq efiri gözləyirik, yəni ki, hər gün... İşin əsas hissəsini eləmişsiniz belə ki. Bəli, bəli. Çox gözəl. Dünən ilk seriyaya baxmış bir kimi təəssüratlarımı bölüşüm. Maraqlı serialı idi və axıcı bir serialdı. Baxa-baxa hadisələrin baş verməsi düzdür. Sonda çox belə maraqlı bir hissədə qutardı. Görəsən, nə olacaq, nə olacaq intizarında. Ləzzətlisi elə odur da. Amma elə başlayaq. Filmin müasir janrda çəkilməsindən. Çünki Xosrov və Şirin deyəndə daha çox belə əsrlər əvvəlin hekayəsi gəlir insanın beyninə və təbii ki, gözləyəndə insanlar böyük ehtimal ki, belə bir şey gözləyirdilər. Bax, bu əsrlər əvvəlin baş vermiş hekayəsini, əsrlər əvvəldə yazılan bir hekayəni müasir bir janrda çəkmək sizə hansı çətinliklər yaratdı və yaxud ümumiyyətlə bu ideya necə yarandı ki, onu müasir tipdə çəkəsiniz? Demək, ondan başlayayım ki, biz artıq neçə illərdir ki, İctimai Televiziyada klassiklərimizi yəni interpretasiyada təqdim edirik. Biz bu dəfədə 880-li ilə bağlı, Nizami Gəncəvinin 880-li ilə bağlı istədik ki, müraciət edək Nizami Gəncəvi. Əlbəttə ki, çox çətin olacaqdır. Çünki həm yanaşma, bugünün yanaşması və demək olar ki, tamaşaçıların qəbul etməsi, yəni bu filmin müasir dövrdə necə olacaq? Yəni bu suallar bizi əvvəlcədən çox düşündürürdü. Ancaq bizim hal-hazırda bu serialı, tarixi serial kimi təqdim eləmək bir imkanlarımız o qədər də yoxdur. Bildiyimiz kimi tarixi serial istehsal eləmək üçün böyük büdcələr lazımdır. Biz qərar verdik ki, müasir formatda bu serialı istehsal edək. Yəni, keçən il bu zamandan proses, bir də söz vaxtına çəkər. Keçən bu zamandan başladıq biz prosesə. İdeyanın təqdim olunmasından, senarinin yazılışından və bugün artıq bir ildir ki, biz demək olar bu filmin üzərində, ya bu layihə deyim mən buna, yəni tamamilə komple bir layihədir. Bu layihə üzərində bir ildir ki, artıq çalışırıq, bitirdik nəhayət ki. Yəni, müasir dövrdə təqdimatı, belə deyim sizə, Nizami Xosrov işini oxuyanlar və bugün bu filmə baxanlar görəcəklər ki, biz sadəcə olaraq əsas ideyanı, motivi saxlamışıq, biz sadəcə sujet xəttində müəyyən dəyişikliklər etmişik. Yəni, bu da 880 il keçib artıq üstünə, yəni bunlar da olmalıdır da artıq. Yəni ki, o dərəcədə saxlamaq artıq bir az çox çətin olardı. Doğrudan da məncə tamaşaçıya da 880 ilin əvvəl Xosrov və Şirini oxuyub öz beynində canlandırdığı Xosrov Şirini, Şəkəri, bugün 21-ci əsildə Turanənin obrazında, digər aktorların obrazında görmək təbii ki, çox maraqlıydı. Məncə uğurlu alınır. Bu arada Xosrovumuz da gəldi, özünü yetirdi. Xoş gəlib, səfa gətirib. Rüstəm Cəbrayılov da studiyamızdadır. Sabahınız xeyir, Rüstəm. Sabahınız xeyir. Keçən səfər sizin verişdə olanda Azər obrazındaydım, indi Xosrov. Bəli, bəli. Dedik da, nə qədər Azərləri çox burada belə. Maşallah, mənim ilində bu il. Xosrov və Şirin mənim ilk serialımdır.
Niyə? Çünki mən həqiqətən də bir seriala çəkilmək istəyirdim. Niyə? Çünki özümü ekrandan görmək istəyirdim. Bugünə qədər yəni 4-5 filmim var, heç biri də yəni işıq üzü görməyib. Əslində kinoteatrda göstərildi, amma qısa müddətdir. Və bu layihəyə mən dəvət olunanda kollektivlə görüşdüm. Həqiqətən də yəni ölkəmizdə çox sevinirəm ki, belə professional, belə talantlı insanlar var. Və çox bəyəndim, qəbul etdim və çox şadam ki, yəni qəbul etdim. Çünki artıq birinci seriya dünənləri efirə getdi və çox gözəl təəssüratlar, insanların tərəfindən yaxşı kommentlər. Daha da qəşək ola bilər, daha da yaxşı ola bilərdi. Amma yəni, hələ ki, başlanğı üçün, yəni, məli gəlir ki, ən azı Türkiyədə müqayisə eləyəndə, yəni, müqayisə eləmək olar. Rüstəm, aktyor kimi təcrübəniz var, tamaşaçılar bunu görüb. Yəni, kinoteatrlara ən azından nəzərə alsaq, yüzlərdə tamaşaçılar gedir və onlar baxıblar. Günlər öncə Nazik Mətləbdə də sizin Azər obrazınızı izlədik, amma dediniz ki, serial kimi ilk təcrübəm idi. Nə fərqi var idi sizin üçün, yəni bir aktyor kimi seriala çəkilmək və filmə çəkilmək? Serial elədir ki, yəni... Serial təcrübəsi nə qazandırdı sizə? Serial təcrübəsi elə bir şeydir ki, yəni bu serial ən azı bir 12 dəfə efirdə olacaq və sən özünü görürsən, öz üzərində daha çox çalışa bilərsən. Film elə bir şeydir ki, yəni ki, mən məsəl üçün filmə çəkilmişəm bu Nazik Mətləb filmi 3 ildən sonra efirə çıxdı. Yəni, bu məndə ən azından elə bilgən ki, bir rol almışam, oynamışam, üstündən 2 il keçir. Mən artıq orada olduğum obrazdır, talantımdır. Yəni, bu keçən səfərdə qeyd eləmişdir, bir məşq kimidir. Məşq edirsən, yaxşı bədən figurası yığırsan və 1 il 2 il keçəndən sonra əgər məşq edəmirsən, yəni o çəkdiyin əziyyət itir. Təbii ki, əvvəl çəkilmiş filmlərə baxıb, oradan da siz müşahidə edə bilirsiniz. Amma serial çox yaxşı bir şeydir ki, sən özünü ekrandan görürsən, insanlar baxır. Yəni, kinoteatrə gedməyən insanlar var, yəni, təbii ki. Və onların sənin gördüyün işə qiymət verirlər, komment göstərirlər. Və bu da sənə ən azından onlara qulaq asırsan və nə əskiyin varsa, nə necə deyim, çətinliyin varsa, məsələn, o üzərində işləyirsən və gələn səfər daha yaxşı olur. Tutu! Bəli. Necəsən? Gələk şəkər obrazına. Kusura baxın. Turanənin də müəyyən qədər aktrisalıq təcrübəsi var idi. Amma çox yaxşı. Yox o idi əslində. Yox, müəyyən qədər. Yəni, istəyər ki, bir aktyor kimi reklamlarda çəkilmək və yaxud da bundan öncə hansısa bir filmdə var... Filmdə çəkilməmişdim əslində, sadəcə olaraq reklam çərxlarına və s. çəkildiyimə görə. Ancaq belə. Ancaq belə. Birdən-birə belə bir seriala keçir. Özəm, mənim kastingə getməyim də çox maraqlı idi. Mən dəfələrlə zəng eləmişlər, amma mən özümü həmcə aparıcı kimi gördüyümə görə aktrisə kimi heç vaxt sınamırdım. Dostlarım deyirdi ki, birazdan qocalacaqsan, qırışacaqsan, heç ki, sən lazım olmayacaqsan. Yox, ola bir, bəlkə istedadım var, bəlkə üzə çıxacaq. Abi, çay rollarını oynamağa da... Həqiqətən. Yaxşı potensial ola bilər, amma həmşə tələsmək lazımdır. Amma mən həqiqətən kastingin axırıncı günü 15 dəqiqə bitməyinə qalmış gedib görüşmüşdüm rejissorlarla. Və indiyə gedirəm ki, nə yaxşı ki getdim, çünki onlar məni görən kimi özləri danışarlar bəlkə də. Necə inandırdılar səni? Mən onların daha əvvəlki işlərini Elməddin bəyindən Xəyan bəyin Solğun Çiçəklər serialını izləmişdim. Sonra anamın kitabı və o işlərin keyfiyyətindən çox xəbərim var idi. Ona qədər də mən heç kəs demir ki, bəs o rejissorların işidir də, yəni gəlin kastingə. Mən son anda biləndə getdim ki, görüşüm, görüm layihə nədən ibarətdir. Mənə çox cəlb elədi, amma Xəyan bəyim demişdi ki, belə bir cəsarətli səhnələr olacaq, oynayarsam mı? Mən açığı bilirəm ki, indi qarşıdakı bölümlərdə daha da çox qalacaq bu səhnələr və evdə qalmışsın. Şəkərin səhnələri. Və mən sizdə belə bir şey... Çox gözə aktrisadır. Kim? Aktrisa kimi. Səni deyir. Kim deyir? Aktrisa öyrənmə bax, hələ onun yerdə də. Bizim serialı gördüyümüz, yəni baxdığımız, tamaşaçı missiyasına baxdığımız bir tərəf var. Burada medalın görünməyən üzü var da. Nələr baş verdi məsələn? Yəni, cəsarətli rollardan, obrazlardan danışırdı. Mənə oradan işarə elək ki, eksəmkar, dəyiş söhbəti. Azər böyüm kimi qoymurlar. Mən qoymuram, o məsələlərə çox da gəlsin. Nələr baş verdi və bu serial haqqında məsələn düşünəndə ən çox yadında qalan nə oldu ki? Ümumiyyətlə, bizim seçilən məkanlar mənim yadımda qaldı. İstər orada bizdə daş kərxanası var, mənim oraya gedib gəlməyim hər dəfə, nə bilim, digər məkanlar, hansı ki, indi mənə hələ də yazdılar ki, o məkanlar haradır, necə seçmək, oradan çox estetik olaraq çox möhtəşəm məkanlar seçilmişdir ki... O malikanə mənim də çox xoşuma gəlib. Həqiqətən, mən hətta oranın içərisində olan, deyirəm, siz də buranı harudan tapmasınız. Xosrovun malikanəsi? Xosrovun malikanəsi, sonra mənim evim. Biri
Bakı şəhərinin obrisi baş idi, bir də obrisi baş. Ha. Yəni çox fərqli məkanlar. Yəni mənim özüm maraqlı idi ki, görsən burada nə çıxacaq da? Yəni rejissor onu necə təqdim eləyəcək və biz necə görəcəyik ekranda? Mənə də oradan montaj olunub efirə getməsi prosesi çox maraqlı idi. Mənim üçün ən maraqlı olan qism ümumiyyətlə çəkiliş prosesi idi. Çünki mən birinci dəfə idi bir bədii teleserialın çəkiliş meydançasındaydım və o qədər əmin idim ki, bu peşəkar bir çəkiliş meydançasıdır və mən orada maksimum öyrənməyə çalışırdım. Bütün davranışları, tapışırıqları, strukturu. Ağıllı şagird idi Elməddin həqiqətən də yoxsa? Mən sizə deyim, yəni bizim bütün aktyorlarımız yəni çox yəni hətta seçimlərdə elə seçmişdik ki, yəni bu prosesdə 2 aylıq çəkiliş prosesində biz rahat işləyə bilərik. 2 ay oldu. Ən azından bəli, 2 ay çəkiliş prosesi oldu. Yəni biz rahat işləyə bilərik çünki aktyorlar dəvət edirsən və heç bəziləri mətni öyrənməyib gəlirlər. Çəkiliş plaşatkasında, yəni meydançasında gecikmələr baş verir. Yəni bu proseslərdən qaçmaq üçün biz seçim turunda maksimum ehtiyatlı davranırıq ki, yəni aktyorlar məsuliyyətli insanlar olsunlar və ona görə də məsuliyyətli insanları cəlb eləmişdi. Bütün aktyorlara mən təşəkkürümü bildirirəm. Hamısı əllərindən gəldiyi qədər belə deyək rolun öhdəsindən gəlməyə çalışdılar. Yəni o digər pərdə arxası proseslər məsəl üçün təbii ki çətinliklər, yol getməklər və müəyyən zaman itkiləri falan bunlar var idi, amma əsas görünən təbii ki ekranda onlar heç biri görünmür. Ekranda əsas aktyorun roludur. Yəni məsələn Turanə xan Şəkər obrazını elə hazırlamışdı ki, mən heç rast gəlmədim ki hansısa mətni unutduğunu mən görüm çəkiş meydançasında. Mətin yəni hər zaman beynində idi. Hər zaman hazırlaşıb gəlirdi. Yəni bu da bilmirəm ilk təcrübənin daha doğrusu ilk serial idi deyə məsuliyyətli amma mən məsuliyyətli insan kimi tanıyıram Turanə xanım. Elədir, yəni, elədir. Belə deyim. Çox məsuliyyətə hazırlaşıb gəlirdi. Rüstəm özü, yəni ki Rüstəm deyir ki ilk serialdır Rüstəmində. Yəni, o da daha məsuliyyətli yanaşırdı. Yəni hər kəsdən, bütün qrupadan məkana daha tez gəlirdi. Yəni o dərəcədə məsuliyyətli insan idi. Bu gün biraz gecikməsinə baxmışam. Yo, mən dünən gecə saat 4-də çıxmışam, yəni Həsəndən. İndi gəlib çıxıram. Bizdə kino çəkilişlərində həqiqətən yəni ki bu provokalar. Yo, yağış yağan zaman səncədir, mən belə deyim də sizə. İndi Həsəndə yaşayıram, sözünüz düzdür. Yəni bu Qaqari mostu var da, yəni. Ora qədər bir 10 dəqiqə satıram, o heç. Onunla o tərəfə də proses başlayır. Qəşən geyinirsən, sədiqəli durursan, nasıl yaxşı, hər şey yaxşı, düşürsən, gəlirsən, hər 15 dəqiqədən bir belə düşünün. Gəlib səsində artıq, yəni saat yarım, 2 saat, yəni yol getmək. Yəni Şamaxın da keçir. Qubaya getmək olur. Cavanşir körpüsündə. Əslində çəkiliş prosesi, məsələn, yağışda çəkiliş prosesi çətin olduğu kimi, yəni bizim yağışda avtomaşın yəni ki sürməyimiz də çətinləşir. Ona görə yəni biraz belə pozitiv yan aşağıda. Heç bir çətinliyi yoxdur. Mən bilmirəm o yağış yağında niyə problemlər olur, yəni tıxaclar olur. Bunu ayrı bir mövzu eləyək. Sizi də bir şəhər sakini kimi çağırarıq. Həvsandan xüsusən də gəl getdi əziyyət çəkən. Bir də bir Rüstəm olaraq. Hə, Rüstəm kimi onda gəlir. Fikir versəniz Həvsandlar yolla bağlı ya proqramı var ya danışırlar. Gəlin sizin gözləntilərinizi öyrənək. Nədir bax bu filmin indi ilk seriyası hələ yayılıb. Yəqin ki artıq şərhlər almışsınız yaxınlardan, uzaqlardan, sizi tanımayan insanlardan belə. Həm şərhlər necədir, həm də ümumi olaraq bu serialdan gözləntiniz nədir? Elmədim. Açığı yəni serial olaraq, layihə olaraq bu bizim üçüncü layihədir və hesab edirəm ki biz daha da yəni layihədə yüksəlişə getmişik, yəni eniş olmayıb. Yəni, əlbəttə ki, bir layihə əvvəlkindən daha yaxşı. Bəli, ona çalışmışıq əslində ki, yəni düşüş olmasın. Bu layihənin ərsəyə gəlməsində, yəni ki, İctimai Televiziya Mədəniyyət Nazirliyi, Azərbaycan Film Kino Studiyası, yəni bu birgə müştərək bir işdir. Bütün, yəni çox insanın burada əmək əziyyəti var, bütün çəkiliş heyətinin burada əziyyəti var, təşəkkür edirəm hər kəsə. Biz efir vaxtları çatmır bir-bir kimlərinsə adlarını çəkmək, amma adam çox istəyər ki, hər kəsin adını bildirsin ki, yəni onlar çox əziyyət çəkiblər. 2 ay, yəni 2 ay biz çəkiliş prosesdə, amma bunun hazırlığı var öncədən, montaj dəstələndirmə dövrü var, yəni ki, bu 12 seriyanı başa gətirmək həqiqətən də çox çətin bir işdir. Gözləntilərimiz böyükdür, yəni Azərbaycan tamaşaçısı inanıram ki, yəni bu filmi, bu layihəni qiymətləndirəcəklər. Çünki yəni bu günümüzdə belə layihələr tez-tez rast gəlmirik. Yəni ki, çox az sayda olur və
İctimai televiziya ildə bir dəfə olur belə bir layihə və 3 həftə ardıcıl olaraq yayımlanacaq və mən ümid edirəm ki, hər kəs tərəfindən normal qarşılanacaq. Çünki mən bu serialda, yəni ki, biz istehsal eləmişik ssenari müəllifləri İlqar Fəhmi, Xəyyəm Abdullazadə. Yəni ki, öncədən biz bu layihənin ssenarisi hazırlananda məsləhətləşmişik və bütün hər bir ki, yəni nə ola bilər, nə problem ola bilər. Biz bəs nəyi sonra, göstərməliyik? Bəs sonra, Elmədin bəy, sonra nə düşünürsünüz? 3 həftə sonra nə kimi planınız var? Xosrov və Şirindən sonra məşhur beşliyin digər bir əsərinə kim müraciət etmək kimi bir fikriniz varmı? Əslində, ideyalarımız var növbəti illə bağlı. Bu, leitmotiv proyekt olduğu üçün, yəni ki, İctimai televiziyanın da bir layihəmiz var, yenə davam eləyəcək inşallah. Yəqin ki, yenə gələn il bu zaman biz növbəti bir layihə ilə qarşılaşarıq. İndidən demək istəmirəm, çünki İşıldayan gözlərinizdən cavabı almışıq biz artıq. Xeyirli olsun. Turan, sən dedin ki, bu sənin aktyor kimi özünü sınadığın ilk layihəndir və dostların səni bir növ cəsarətləndirdilər ki, Turanə yoxla, yoxla. Necə hiss edirsən? Bundan sonra davam eləyəcəksən aktrisalığa, yeni layihələrdə özünü görmək istəyirsən? Əlbəttə. Yox. Mən Elmətinlə, Xəyyəm bəylə də çox danışırdım. Yox, sənə. Mənə necə geri dönüm verəcək, necə mənə təsir göstərəcək? Çünki tamam fərqli bir xətti, məni tamaşaçı başqa cür tanıyacaq. Xüsusilə də ilk obrazım çox belə şəkər obrazı, orada mesajları var, onun həyatı, orada qarşıdakı bölümlərdə görəcəklər tamaşaçılar. Və hələ efirə getməmişdə mən artıq 3 dənə təklif almışam. Bir filmə çəkildim. Yeni il axşamı Həmrəyli filmini izləyəcəksə, orada da rol aldım və eyni zamanda yeni bir seriala təklif almışam. Artıq oranın çəkimləri başlayır. Yəni hələ efirə getməmiş bunlar baş verdi. Mən güman edirəm ki, ilin sonunda bu bədii serialın efirə getməsi mənim həyatıma çox böyük bir qatqısı olacaq. Təbii ki, bundan sonra da gələn təklifləri dəyərləndirəcəm. Məqsədlərim var, arzularım var və mən həmişə şansları dəyərləndirmişəm. Nəyəsin dacım qaçmamışam. Bundan sonra da belə eləyəcəm yəqin ki və düşünürəm ki, Xosrov Şirin kimi keyfiyyətli bir işlə başlamağım mənim üçün böyük bir uğur idi, böyük bir şans idi və təşəkkür edirəm ki, mən belə bir şansım olsun. Oldu. Rejissor heyətinə, komandaya təşəkkür edirəm və güman edirəm ki, tamaşaçılardan da müsbət geri dönümlər alacaq. Xeyirli olsun. Rüstəm, siz necə düşünürsünüz? Sonda çox qısaca artıq bitiririk. Sizin modelli kariyeranızı üstələyəcək bu aktyorluğa gedən sürətli yolunuz? Ondan demək istəməzdim. Qısa olaraq mən demək istəyərdim ki, yəni bizdə o serialda, indi ikinci seriyaya baxarsınız da, tarixi obrazlar var, tarixi döyüş səhnəsi var. Bəli, bəli. Mən istəyərdim Azərbaycanımız ölkəmizdə o formada seriallar çəkilsin. Düzdür, çox büdcəsi var, amma yəni çəkmək olar mənə gəlir. Çünki bizdə çox yaxşı alınır. İndi siz onu görərsiniz ikinci hissədə. Yəni paylaşım da olub artıq. Modelli mən ümumiyyətlə bir il yarım kilo olar, yəni bitirmişəm o sahəni. Niyə? Çünki də artıq bilmirəm. Yəni bəlkə uzun illərdir çalışmışam, yəni biraz yorulmuşam. Amma aktyorluqda da, yəni keçən səfərdə deyə sizdə qeyd eləmişdim. İnşallah yaxşı olar. Yaxşı olar inşallah. Nikminliyə bağlayırıq, əziz dostlar. Arzu eləyirik ki, səhnələrin bəziləri Qarabağda çəkilsin. Qarabağda da yeni bölümlər çəkilsin deyirik. Bu da olacaq. Orada da yeni ekran işləri çəkiləcək. Çünki gedirik Qarabağa. Elə sonda da, əziz dostlar, Aybəniz xanım Həşimova belə deyəcək. Gəlirik Qarabağa. Gəlirik Qarabağa. Sağ olun. Uğurlar dostlar. Sizlə sağollaşırıq. Xosrov və Şirinin heyəti buradaydı. Sağ olun. Sabaha qədər.